Böyüklərlə bağlı bu problemlər olanda həll etmək üçün daha çox proqram olur. Uşaqların problemi olanda isə bunun öz-özünə həll olmasını gözləyirlər. Zeynəb xanım, bizim bugünkü mövzumuz elə məktəb əsaslı mental sağlamlıqdır və buna görə də əvvəlcə bundan başlamaq istəyərdik ki, məktəblərin mental sağlamlıq prosesinə qoşulması nə üçün önəmlidir və nə üçün vacibdir? Ümumiyyətlə mental sağlamlıqla bağlı problemlər olanda bunun diaqnostikası, yəni dəqiq diaqnozun qoyulması adətən 18 yaşından yuxarı insanlar olur. Yəni adətən müəyyən məsələləri qeyd edəndə deyirlər ki, diaqnostik. Deyək ki, məsələn, borderline şəxsiyyət pozuntusudur. Bununla bağlı diaqnostika 18 yaşından sonra qoyulur. Amma şagird belə deyim, insanların mental sağlamlıq problemləri adətən araşdırmalar göstərir ki, ən azı yarısı, böyük əksəriyyəti 14 yaşından öncə yaranır. 14 yaşından öncə bir dövrdə olan bir insanın, bir fərdin əsas sosial mühiti məktəbdir. O daha çox vaxtını məktəbdə keçirir. Deyək ki, dostları məktəbdir, evə gələndə adətən məktəb haqqında danışır. İlk sosiallaşdığı böyük mühit onun məktəbidir. Ona görə də məktəblərə bu baxımdan ciddi yük düşür. Məktəblər şagirdlərin belə deyim də, siz azyaşlıları başqa yerlərdə də görə bilərsiniz. Siz gedib musiqi dərnəyində də azyaşlı görə bilərsiniz. Deyək ki, 20 nəfər olacaq, 4-ü azyaşlı olacaq, 15 yaşında olacaq. Gedib başqa yerdə də idman klubunda da bunu görə bilərsiniz. Amma azyaşlıların, 18 yaşından kiçik insanların kütləvi toplandığı, müntəzəm olaraq bəlli bir rejimlə toplandığı yer məktəblərdir. Ona görə də ən doğrusu budur ki, yəni araşdırmalar bunu deyir ki, doğru olan budur ki, şagirdlərin, azyaşlıların mental sağlamlığına müdaxilə, belə deyək də, dəstək başlamalıdır onların məktəblərindən, məktəb təhsillərindən. Bir çox ölkələrdə məktəb təhsili adətən 5-18 yaş arasını ya 5-16 yaş arasını əhatə eləyir. Bu da bizim inkişafımızda çox önəmli bir fazadır, önəmli bir dönəmdir. Ona görə də mental sağlamlığa daha çox vurğu olunmalıdır bu dövrdə. Həmçinin digər bir məsələ isə odur ki, həmin dövrdə uşaqların, azyaşlıların birbaşa kontaktda olduğu, deyək ki, valideynləri də var, qohumları da var, qonşuları da var. Amma bunların heç biri sahib olduqları rollar üçün hər hansı bir dərəcə almayıblar. Deyək ki, xala olmaq üçün sizin heç bir şey oxumağa ehtiyacınız yoxdur. Ana olmaq üçün, ata olmaq üçün, qonşu olmaq üçün heç bir şey oxumursunuz. Amma siz müəllim olmaq üçün müəyyən bir universitet oxuyursunuz, bir təhsil alırsınız. Siz direktor olmaq üçün müəyyən bir imtahanlar verirsiniz. Həmçinin başqa idarəedici vəzifələri məktəblərdə tutmaq üçün müəyyən imtahanlardan keçirsiniz. Ona görə də bu işi professionallara, yəni məktəbdəki professionallara, müəllimlərə və idarə etməyə vermək daha düzgün, daha məntiqli görünür. Bir çox deyək ki, bu sahədəki mütəxəssislərə. Sizə bir nümunə verə bilərəm. İngiltərədə keçən il ya səhv eləmirəmsə, ondan qabaqki il bir yeniyetmə qız bir kampaniya başlatmışdı sosial mediada və onun vurğuladığı məsələ o idi ki, o 18 yaşının altında idi və deyirdi ki, məsələn, mən səhiyyə ocaqlarından deyək ki, mental sağlamlıqla bağlı dəstək almaq istəyirəm, amma mənim aldığım dəstək yetərli səviyyədə deyil, adekvat səviyyədə deyil. Çünki onlar mental sağlamlıq problemləri, bununla mübarizə edəndə daha çox yetkin insanlar nəzərdə tuturlar. Bu əslində hər yanda belədir. Azərbaycanın özündə də belədir, dünyanın bir çox ölkələrində də. Mental sağlamlıq problemləri deyəndə əsas vurğunu niyəsə sadəcə yetkin insanlara qoyurlar. Bu bəlkə də bayaq dediyim kimi diaqnostikanın 18 yaşından sonra daha çox edilməsi ilə əlaqədar ola bilər. Amma istənilən halda mən bunun o qədər də ədalətli bir yanaşma olduğunu düşünmürəm. O qız da haqlı olaraq etiraz edirdi ki, yəni mən müəyyən problemlər yaşayıram, amma onlar bununla bağlı mənə adekvat dəstək vermirlər. Çünki düşünürlər ki, uşaq yavaş-yavaş böyüyür. Uşaq bir şəkildə, belə deyək də, böyüklərlə bağlı bu problemlər olanda həll etmək üçün daha çox proqram olur. Uşaqların problemi olanda isə bunun öz-özünə həll olmasını gözləyirlər. Amma gözdən qaçırılan önəmli bir məqam var ki, bu uşaqların həmin problemləri kiçik yaşlarında, məsələn, müəyyən bir müdaxilə alarsa, ilkin müdaxilə olunarsa bu problemlərə, sonrakı yaşlarda bu problemlər ciddi səviyyələrə irəliləməyə bilir.
Yəni bunun qarşısını almaq mümkündür. Deyək ki, məsələn, tutalım bir araşdırmada bununla bağlı qeyd olunurdu ki, ilkin müdaxilə olunan insanların 2/3-i həmin problemləri, mental sağlamlıqla bağlı problemləri bitirmiş olurlar həmin yaşda. Yəni sonrakı yaşlarına mental baxımdan sağlam bir fərd olaraq davam edirlər də, xüsusi bir çətinliklərlə üzləşmirlər. Amma siz yetkin bir fərd olanda, cəmiyyətə qoşulanda biraz daha çətin olur, belə deyək də. Bunu idarə eləmək, bu situasiyanı, bu problemləri idarə eləmək daha çətin olur. Yetkin yaşda insanın mental sağlamlıq problemləri ilə məşğul olmaq fəsadları aradan qaldırmaqdır. Kiçik yaşlı uşaqların, azyaşlıların problemləri ilə məşğul olmaq isə qabaqlayıcı tədbirlər kimidir daha çox. Çünki fəsadlar o qədər də irəli səviyyədə olmur, ciddi səviyyədə olmur əksər hallarda. Mental sağlamlığı uşaqlara, şagirdlərə çatımlı etmək üçün və onlara rahat öz fikirlərini və öz problemlərini rahat bir şəkildə ifadə etməkləri üçün necə bir sistem qurmaq lazımdır ümumiyyətlə? İlk növbədə, ilk addım danışıla biləcək bir şeyə çevirmək lazımdır mental sağlamlığı. Ən ciddi problem əslində bu mövzuda ciddi problemlərdən biri, ümumi cəmiyyətdə də biz bunu deyə bilərik, amma xüsusilə təhsil sahəsindən mən danışıramsa, təhsil sahəsində ümumiyyətlə, yəni danışıla biləcək, eşidilməyə dəyər bir mövzu kimi yanaşılmır. Yəni bu günə qədərki təcrübəmiz bunu göstərir ki, bu şəkildə deyil. Çünki mən də özəl bir məktəbdə müəllim işləsəm də, özəl bir qurumda işləsəm də, yenə də mənim tələbələrim hansısa məktəblərdə və ya hansısa universitetlərdə təhsil alan şagirdlər və ya tələbələrdir və mən onların təcrübələrindən də bilirəm ki, davamlı olaraq soruşuram məktəb situasiyalarından bağlı. Və onların təcrübəsindən də görürəm ki, bu ümumiyyətlə danışılmır da, yox imiş kimi davranılır, sanki bu mövzu yox imiş kimi. Halbuki Azərbaycan, eləcə də dünya pandemiyadan çıxıb, 2 illik bir qapanma, izolyasiya dönəmindən çıxıb və bütün o dönəmdən bu yana olan bütün statistikalar mental sağlamlıqda geriləmədən danışır. Məsələn, İngiltərədə deyək ki, mental sağlamlıqla bağlı bir təşkilat may ayında, hər ilin may ayında onlar mental sağlamlıq ayı olaraq qeyd edirlər və bu ilin mövzusu məsələn yalnızlıq idi. Onlar qərar vermişdilər ki, ən çox insanlara təsir edən mental sağlamlıq problemi an etibarilə yalnızlıqdır, xüsusilə də izolyasiyadan sonra. Bu, yəni izolyasiya ilə bağlı birbaşa əlaqəlidir və yolların bağlanması, deyək ki, gedib yaxınlarını görə bilməyiblər filan. Yəni bütün dünyada demək istədiyim odur ki, xüsusilə pandemiyadan sonra, yəni 100 ildə bir baş verən bir şey idi və biz bunu təcrübə elədik. Bundan sonra mental sağlamlığa vurğu daha da artırılıb hər yerdə. Onsuz da mövcud olan vurğu biraz da artırılıb. Və biz eyni şeyi məncə Azərbaycanda da eləməliyik və xüsusilə də təhsil mərkəzlərində bunu daha çox eləmək lazımdır. Yəni mental sağlamlıq problemləri, mental sağlamlıqla bağlı çətinliklər, sıxıntılar, ümumiyyətlə mental sağlamlıq vəziyyəti daha çox danışıla bilən bir mövzu olmalıdır. Daha çox haqqında danışılmalıdır. Bu şəkildə də bununla bağlı stigmalar qırılmalıdır, gündəlik həyatımızın bir parçası olduğu mesajı verilməlidir. Şagirdlərin psixi durumlarında, onların psixi durumlarında kömək etmək üçün ümumiyyətlə məktəblər necə qurulmalıdır və bu qurumların içərisində, bu qurulmanın, bu strukturun içərisində dəstək belə deyək, qrupları və hansı ki proqramlar ki var, onlar ümumiyyətlə hansı nüanslara əsasən formalaşmalıdır? Dəstək qrupları ilə bağlı, məsələn, mən 2 ölkədən burada nümunə verə biləcəm sizə, hansı şəkildə təşkil edirlər. Azərbaycanda bu məhz bullying problemi ilə bağlı edilib bu şəkildə, amma digər ümumi biz mental sağlamlıqla bağlı danışsaq, məsələn, İngiltərədə deyək ki, münasibətlər və cinsi tərbiyə fənni var və onun önəmli bir hissəsi mental sağlamlıqdır. Məhz mental sağlamlıqla bağlı tələbələr, yəni bu ibtidai sinifdən keçirilən bir fəndir və ibtidai sinifdən onlar mental sağlamlıqla bağlı məlumatlar alırlar. Bunu onların mental sağlamlığın, onların gündəlik həyatlarının bir parçası olduğu, ayrılmaz bir parçası olduğu, fiziki sağlamlıq qədər vacib olduğu haqqında məlumatlar alırlar. İlkin əlamətlərini öyrənirlər, mental sağlamlıq problemlərinin ilkin əlamətləri nədir və biz hansı şəkildə bunun öhdəsindən gələ bilərik? Yəni bu ümumi məlumatlandırmadan əlavə isə həm də bayaq da qeyd etdiyim kimi xüsusilə pandemiyadan sonra daha da gücləndirilmiş bir şəkildə əlavə dəstəklər də verilir. Məsələn, dəstək qrupları qurulur, sizin də qeyd etdiyiniz kimi. Məktəbin özünün içərisində müəllimlər
məktəb psixoloqları və məktəb həkimləri. Çünki fiziki sağlamlıqla belə deyim də bir-biri ilə iç-içə olacaq bir şəkildə araşdırılır və qabaqlayıcı tədbirlər görülür mental sağlamlıqla bağlı. Bu qurumlar, bu belə deyək də məktəbin içərisindəki bu fiqurlardan əlavə həm də kənardan dəstək qrupları, belə deyim, Təhsil Nazirliyi tərəfindən əlavə dəstək qrupları məktəblərə bununla bağlı kömək eləyir. Onların daha çox verdiyi kömək təlimlərlə bağlıdır. Bu təlimlər də sadəcə müəllimlərə deyil, əlbəttə ki, ilk növbədə bu müəllimlərə olmalıdır. Birinci dərəcəli burada şagirdlərə təsiri olan müəllimlərdir. Yəni nə valideyn deyil, nə məktəbin idarəetməsi deyil, nə də şagirdlərin özü, nə cəmiyyət, heç biri deyil. İlk növbədə müəllimdir. Çünki müəllimlər şagirdlərlə ən azı bir fənni ən azı 2 dəfə, yəni məsələn təmayül olanda 3 dəfə də ola bilər, 4 dəfə də ola bilər, amma ən pis halda 2 dəfə həmin şagirdləri görürlər və uzun bir müddət üçün görürlər. Yəni bu məsələn bir fənn deyək ki, məsələn götürək fizika fənnini, uşaqlar 4 il keçirlər. Yəni 4 il bu müəllimin onları görmə şansı olur. Və ya müəllim dəyişsə belə bir müəllim 6 ay, 1 il həmin sinfə dərs deyir. Uzun müddətli müşahidə daha dəqiq fikir formalaşdırmaq üçün müəllimə kömək eləyir. Ona görə ilkin məlumatlar, ilk əldən məlumatları müəllimlərdən almaq olar və birinci dərəcədə təsir edə biləcək qrup da müəllimlərdir. Ona görə də bu təlimlər əsasən müəllimlərin üzərində qurulur. Və o müəllimlər ümumi mental sağlamlığın əlamətləri, yəni hansı belə deyə əlamətlər mental sağlam deməkdir, hansılar isə sağlamlıqda bir pozuntu olması deməkdir. Eyni şəkildə Dünya Səhiyyə Təşkilatının sertifikasiyası ilə psixi ilkin yardım deyək də, psixoloji ilkin yardımla bağlı da təlimlər alırlar və bunu valideynlər də və uşaqlar da özləri də alır. Müəllimlərdən əlavə həm də valideynlərə, İngiltərədə buna whole school approach deyirlər, bütün məktəb yanaşması. Ümumiyyətlə onlar fərqli-fərqli problemləri həll etmək üçün bütün məktəb yanaşmasını əldə əsas götürürlər və onlar əslində bütün məktəb deyəndə bura həm də cəmiyyəti də hadisənin belə deyək də görüləcək bir tədbirin içinə daxil eləyirlər. Yəni bütün məktəb nə deməkdir? Burada məktəb müəllimləri də təlim alacaq bununla bağlı, məktəb idarəetməsi də, həkim varsa o da, psixoloq da, valideynlər də və şagirdlərin özləri də. Çünki onlar hesab eləyirlər ki, bəzi məsələlər var ki, onu şagirdlər yalnız bir-biri ilə böyüyürlər. Yəni güc balansı olmayan insanlarla, güc bərabərsizliyi olan ki, müəllimlər kimi, valideyn kimi, məktəb psixoloqu və ya həkim kimi onlarla bölüşmək şagirdlərə rahat deyil, amma öz yaşıdları ilə bu problemləri daha rahat müzakirə edə bilirlər və daha başa düşülmüş hiss edirlər orada. Ona görə də peer support dedikləri, yəni yaşıd dəstəyinə də xüsusi diqqət verilir bu problemləri həll etməyə çalışanda. Həmçinin araşdırmalara əsasən gəlinən nəticələr budur ki, mental sağlamlıq problemlərinin bir çoxu adətən 14-15 yaşından daha öncə başlayır. Yəni ilkin əlamətləri o yaşdan öncə başlayır və bu şagirdlərdə ən çox rast gəlinən problemlər məsələn diqqət əskikliyi və hiperaktivlik pozuntusu, təşviş, depressiya kimi problemlər olur və bunlar kiçik yaşlarda bunun qarşısı alınarsa məktəblərdə, daha sonra onlar daha sağlam bir fərd olaraq həyatlarını mental baxımdan daha fərqində və daha sağlam fərd olaraq həyata davam edə bilərlər. Bu proqramların da əsas hədəfləri budur. Və ya başqa bir alternativi var Amerikada. Now is the time-dir adı. Yəni indi vaxtıdır bizim dilimizə tərcümədə. Təxminən eyni işləri görür digər proqramla. Bu proqramların həm də önəmli bir tərkib hissəsi araşdırmalar eləməkdir. Çünki bizim əlimizdə həm də rəqəmlər olmalıdır ki, situasiyanın nə olduğunu başa düşək, ondan sonra buna uyğun tədbirlər götürə bilək və eyni şəkildə də eyni prinsiplə həm Amerikada bununla bağlı gözdən keçirdiyim proqram, həm İngiltərədə orada olarkən gördüyüm proqramın hər ikisində eyni prinsip izlənilirdi. Yəni rəqəmlər, situasiya müzakirə olunur, mövcud situasiya müzakirə olunur və sonra ona uyğun olaraq tədbirlər gözdən keçirilir. Biz şagirdlərə mental dəstək dedikdə bu dəstək qrupları və ümumiyyətlə proqramlar, hər hansı bir proqram ola bilər, hansı ki bu məzmundadır. Bu proqramlar, dəstək qrupları hansı nüanslar da nəzərə yetirilərək, hansı nüanslar da qeyd olunaraq təsis edilməlidir? Əlçatımlılıq
birinci prinsip olmalıdır. Yəni əslində birinci prinsip olaraq qeyd eləmirlər, amma mən düşünürəm ki, məsələn, xüsusilə də Azərbaycan kontekstində əlçatımlılıq çox vacib bir şərt olmalıdır. Çünki başqa ölkələrdən fərqli olaraq Azərbaycanda məsələn deyək ki, məktəblər bəzən məktəblərin özü baxın, mental sağlamlığa əlçatımlılıqdan danışmırıq. Məktəbin özünə belə əlçatımlılıq həmişə ideal vəziyyətdə deyil. Bəzən qonşu kəndə gedirlər şagirdlər, bəzən evlərindən çox aralı bir məktəbə gedirlər, bəzən yollar buna uyğun olmur, nəqliyyat buna uyğun olmur, deyək ki, ictimai nəqliyyat rayonlarda, yəni o qədər də ideal vəziyyətdə deyil və yetəri qədər əlçatımlıq olmaya bilər. Və ya deyək ki, işləyən bir valideynin övladıdır və bu şagirdin problemi elə tam olaraq diqqətdən kənarda qalmasıdır. Bu məsələni tutalım valideynini çağırdılar, danışdılar. Bu valideyn də deyək ki, işləmək məcburiyyətindədir. Tək valideynli ailədir və ya başqa bir məsələ var. Elə bir səbəb var ki, mütləq tam gün ərzində işləməlidir. Həmin şagirdləri müəyyən bir mental sağlamlıqla bağlı daha çox irəli səviyyədə dəstək ala biləcəkləri qurumlara bəzən yönləndirirlər. Deyək ki, məsələn, ilkin təlimlər, bazı şeyləri məktəblərin özündə verilir. Amma axı кейslər də dəyişə bilər. Bəzən yüngül keyslərdir. Deyək ki, şagirdin yüngül problemləri var. Bəzən daha irəli səviyyədə, daha ciddi diqqət tələb edən problemləri olur və bəzən onları fərqli qurumlara yönləndirə bilirlər psixi sağlamlıqla bağlı. Və bu qurumlara yönləndirdikdə bəs əgər deyək ki, şagirdin ora onu apararkən müşayiət eləyəcək kimsə yoxdursa, bu azyaşlıdırsa, gedə bilmirsə, nəqliyyatı təmin olunmursa və ya deyək ki, məsələn, valideyni yetəri qədər bununla bağlı diqqət göstərmirsə, o zaman bunu gəlib sadəcə sinifdə onunla danışmaq əlbəttə ki, kömək eləyəcək, işə yarayacaq, amma lazım olacaq adekvat səviyyədə dəstək deyə bilmərik biz buna. Yəni onun ehtiyaclarını tamamilə qarşılayan bir dəstək deyə bilmərik. Məsələn, İngiltərədə bu proqramı həyata keçirəndə dövlət və özəl məktəbləri ayrılırlar. Dövlət məktəbləri hamısına vermirlər, amma bəzi məktəblərin deyək ki, maddi durumu pisdirsə və o məktəblərə əlavə maddi dəstək lazımdırsa, bununla bağlı onlar qranta müraciət edə bilirlər, həmin o dəstək qruplarına və qrant ala bilirlər. Bu layihəni həyata keçirərkən, məsələn, deyək ki, təlimlərdə ehtiyac ola bilir, transport, nəqliyyat xərcləri üçün lazım ola bilir və s. Onlara maliyyə dəstəyi verə bilirlər, yalnız dövlət məktəblərinə. Özəl məktəblərə gəldikcə isə yox, hər hansı bir maliyyə dəstəyi vermirlər onlara. Eyni şəkildə də biz bunu Azərbaycanla bağlı deyə bilərik. Xüsusilə də Azərbaycanın rayonlarından söhbət gedirsə. Çünki, məsələn, belə bir proqramın əsas olaraq Bakını əhatə eləməsi haqsızlıq olar. Çünki rayonlarda uşaqların da, azyaşlıların da yetəri qədər bu imkanlara əli çatmalıdır və onların olduğu mühit ən azı məsələn biz sadəcə nəqliyyat problemini götürsək, yetəri qədər əlçatan olmayacaq bu uşaqlar üçün. Ona görə də mütləq əlavə məsələn ola bilər ki, maddi dəstək verilə bilər, ola bilər mütəxəssis göndərilə bilər və s. Daha çox əlçatımlılıq düşünürəm ki, ən vacib məqamdır burada diqqət edilməli. Bəs bundan əlavə siz bayaq qeyd etdiniz, şagirdlərin təlimləri, ümumiyyətlə şagirdlərə də təlim verilməlidir bu barədə. Bəs eyni zamanda ola bilər ki, ümumiyyətlə bizim ölkəmizdə üçün xüsusi bir xətlər, telefon xətləri, zəng xətləri varmı və yaxud da ümumiyyətlə hazırda fəaliyyət göstərən dəstək qrupları varmı və şagirdlərin ora əlçatımlılığı üçün ümumiyyətlə nə lazımdır və bu boşluq nədir ki, bu illərdə görünmür? Qaynar xətlər həmçinin bu proqramların tərkibinə daxildir və bunlar sadəcə qaynar xətlər deyil, həm qaynar xətlərdir, həm web saytlardır, həm deyək ki, müəyyən nömrələrdir ki, bu məsələn siz onlara zəng edib sadəcə kimlənsə danışa bilirsiniz. Deyək ki, məsələn İngiltərədə bu çox yayğın bir təcrübədir. Məsələn, iş elanlarına siz baxsaz, könüllülük elanlarına baxsaz saytlara mütləq xeyli elan görürsüz ki, orada yazılıb ki, məsələn, mental çətinliyi olan azyaşlılara və yeniyetmələrə dəstək olmaq üçün sadəcə onlarla telefonda danışmaq lazımdır. Yəni minimal səviyyədə belə olsa, bu dəstəyi mütləq təmin etmək lazımdır. Deyək ki, onlarla telefonla danışmaq və ya veb saytda yaza bilərlər, chat bölməsinə, orada yazışa bilirlər və ya məlumatlar ala bilirlər ki, bu tip situasiyalarda nə etməlidirlər və s. Bu həm uşaqlar üçün mövcuddur, həm böyüklər üçün, həm müəllimlər üçün çoxlu veb saytlar, məsələn, linklər Təhsil Nazirliyinin onların saytında məsələn yerləşdirdiyi dövlət sayəsində deyək ki, yerləşdirilir ki, müəllimlər hansı əlavə resurslar istifadə edə bilərlər şagirdlərə daha çox kömək etməsi üçün bu baxımdan.
Azərbaycanda da belə qaynar xəttlər mövcuddur. Amma nə mən özüm məktəbli olanda o qaynar xəttlərin varlığından heç vaxt xəbərim olmayıb, nə də mən indi məsələn bu şagirdlərimdən soruşmuş ola bilirəm, ətrafda tanıdıqlarımdan soruşmuş ola bilirəm. Yəni mən məsələn bir adam belə tanımıram ki, sadəcə mənim nümunəm üzərindən vermək yanlış olar. Bəlkə də doğru deyil. Yəni haqlı olaraq kimsə deyə bilər ki, öz nümunəndən niyə deyirsən? Filan kəs olub, kimsə zəng eləyib. Amma ən azından bu da yəni lokal olaraq bir göstəricidir ki, mən bir case belə görməmişəm ki, kimsə desin ki, hə mən filan qaynar xətti bilirəm, nömrəsini bilirəm. Ora zəng elədim və bu şəkildə dəstək aldım. Biz məsələn belə bir şeyi o qədər də görməmişik. Demək ki, yetəri qədər maarifləndirmə yoxdur bununla bağlı. Maarifləndirmə daha çox artırılmalıdır, daha çox məlumat olmalıdır. Səhv eləmirəmsə mən metroda bununla bağlı bir billboard görmüşdüm. Metro stansiyalarında var idi. Amma daha çoxunu məsələn məktəblərdə mi deyim yerləşdirmək və ya fərqli yerlərdə və ya daha tez, daha intensiv təlimlər mi lazımdır bununla bağlı məsələn bu sualı özümüzə verə bilərik. Amma nəticə itibarilə maarifləndirmə yetəri qədər deyil, yetərli səviyyədə deyil və bunu daha çox artırmaq daha faydalı ola bilər. Və ya mən başqa bir nümunə verə bilərəm öz təhsil təcrübəmdən. Bu proqramlar əslində bəzən bu sadəcə məktəbləri əhatə eləyir, başqa ölkələrdə elində. Bəzən isə universitet tələbələrini də daxil edirlər bu proqramlara. Və universitet tələbələrində də bəzən yaş məhdudiyyəti qoyurlar 25 yaşa qədər. Məsələn, mən özüm İngiltərədə təhsil almışam və orada təhsil alanda 25 yaşdan yuxarı idi mənim yaşım. Mən bir pandemiyanın başladığı dövrlərdə bir fənni biz, yəni qarışıqlıq dövrünə düşmüşdük, yaxşı keçə bilməmişdik, yaxşı qavraya bilməmişdim və əziyyət çəkirdim onun işini təqdim eləməyə, deyək ki, araşdırma yazmalıydım ondan bağlı. Və mən sadəcə öz müəllimimə yazdım ki, başqa heç kimə bununla bağlı məlumat vermədim. Sadəcə müəllimimə bildirdim ki, mən bu mövzunu yetəri qədər həzm eləyə bilməmişəm pandemiyanla əlaqədar. Eyni zamanda da mən stressli hiss edirəm. Yəni pandemiyanın başlanması mənə təşviş verir. Çünki mən başqa bir ölkədə qapanmışam hal-hazırda. İzolyasiyadayam və ona görə də bununla bağlı deadline-ımın, yəni bitmə vaxtımın uzadılmasını xahiş edirəm. Mənə uzatma müddətini verdilər və bundan sonra mən zəng aldım və mən telefonu açanda mənə dedilər ki, eyni zamanda da e-mail göndərmişdilər. Yəni bir neçə yoldan sizlə kontakta keçməyə çalışırlar. Universitetin mental sağlamlıq departamenti mənə zəng eləmişdi. Adətən universitetlərin hamısının tərkibində belə bir departament olur. Mental sağlamlıq departamenti zəng eləmişdi və demişdilər ki, biz eşitdik ki, sizin filan fənlə bağlı bir sıxıntınız var və bu pandemiya ilə bağlı təşvişlə əlaqədardır. Gəlin sizlə görüş təyin edək və bir gün bizim psixoloqumuz sizlə danışsın. Sizə hansı şəkildə kömək edə bilərik? Yəni qurumların koordinasiyası o qədər yaxşıdır ki, siz sadəcə müəllimlərinizlə baxın, bu bir məktəb belə deyil. Məktəb daha kiçik bir qurumdur. Məktəbdə deyək ki, 2500 şagird olursa, universitetdə məsələn 20000 olur da, məsələn müqayisə eləsək. Mən bu 20000 şagird tələbə içərisində sadəcə öz müəllimimə bununla məlumat vermişəm və bu məlumat mütləq gedib mental sağlamlıq departamentinə çatıb. Bax, bu koordinasiyanı daha yaxşı qurmaq lazımdır. Əlçatımlıq deyəndə həm də bunu nəzərdə tuturam. Məsələn, nömrələr yazıla bilər deyək ki, koridorda vurula bilər o nömrələr. Amma qeyd eləməyi unutmuş ola bilər şagird və deyək ki, onu evə qapadıblar və ondan sonra onun başlayıb problemləri. Həmin müddətdə gəlib məktəbə təzədən o divara baxa bilmir, o nömrəni görə bilmir. Daha əlçatımlı olması üçün ona görə də koordinasiya, qurumlar arasındakı bu baxımdan koordinasiya daha güclü bir şəkildə qurulmalıdır. Təlimlərdən əlavə həm də onlara məktəbdə müxtəlif dərnəklərin inkişaf etdirilməsinin vacibliyi qeyd olunur. Xüsusilə bununla bağlı idman dərnəklərinə vurğu vurulur. Çünki qəzəb idarə etməsində və ya demək ki, emosiyalarını azad etməkdə bilirik ki, idman çox istifadə olunur. Ümumiyyətlə idman tövsiyə olunur. Məsələn, destruktiv davranışları olan şagirdlər üçün şagirdləri adətən idman aktivitetlərinə yönləndirirlər ki, onlar daha belə deyim də disiplinli olsunlar, daha emosiyalarını azad edə bilsinlər bu şəkildə. Həmçinin bununla bağlı rəsm dərnəkləri də ola bilər və ya başqa dərnəklər də. Yəni bu dərnəkləri də əslində mental sağlamlıqla ciddi şəkildə bağlayırlar. Həmin uşaqlara bu deyək ki, həssas qruplara şagirdlər arasında kömək eləyir ki, emosiyalarını yönləndirə bilsinlər və ya deyək ki, yanlış vərdişlərə yönlənməsinlər də o boşluqları yanlış və zərərli vərdişlərlə doldurmasınlar. Bu gün bizim qonağımız olduğunuz üçün çox sağ olun Zeynəb xanım. Təşəkkür edirəm. Çox sağ olun.
Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.